mindən çox silahlı erməni dəstələri Qalıq Qarabağ ərazisində qalmaqdadır. Və məsələn, bu məsələni Rusiya təqzib etmir. Yəni, əksinə, bir daha qeydirəm ki, Fatma Abdullayevanın açıqlamasını onlar təqzib etdilər ki, oradan erməni silahlı birləşmələri çıxarılmalı deyil. Halbuki erməni silahlı birləşmələri oradan çıxarılmadan Azərbaycanın ərazi bütövlüyü nə cür təmin olmalı? Putin bəyanat verir ki, bəyanatın verilməsinə diqqət edin. Deyir ki, beynəlxalq hüquq normalarına görə, beynəlxalq birliyin nöqteyi nəzərincə Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Demir Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Beynəlxalq hüquqa görə belə hesab olunur ki, ora Azərbaycan ərazisidir. Yəni, bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyünü də dilə gətirmir. Halbuki o şübhə altına alır. Şübhə altına alır və eyni zamanda orada status məsələsinə sonra baxılacağını bildirir. Halbuki İlham Əliyev açıq bəyan edib, özü də o üç tərəfli deməli sənəd imzalandığı gün bəyan edib və Putinin də iştirak etdiyi toplantıda bəyan edib ki, heç hər hansı bir status məsələsinin müzakirə olunması gündəlikdə deyil və amma Rusiya prezidenti nəyə görə bunu açıq saxlayır? Nəyə hesablayır? Nəyi gözləyir? Elə indi dediklərim də ona aiddir, aid idi yəni və bir daha onu əlavə edim ki, Rusiya prezidenti maraqlıdır ki, Azərbaycanı və Ermənistanı nəzarət altında saxlasın. Eyni zamanda bu daxili siyasəti hesablar. Əslində Rusiya, baxmayaraq ki, dünyanın ən çox əraziləri Rusiyanın ərazisidir, dünyanın ən böyük resursları, neft resursları, qaz resursları, almaz resursları, meşə resursları Rusiyanın nəzarəti altındadır. Bununla belə, Rusiya düzgün idarəçilik sisteminin olmadığına görə dünyanın orta səviyyədə yaşayan xalqlarından birinin yaşadığı bir ölkədir. Rusiya, məsələn, iqtisadi inkişafına görə heç Azərbaycandan irəli getməyib. Bir Moskva, Leningrad o tərəflər bir qədər inkişaf edib, ancaq Ural çayından, Ural dağlarından, Ural çayından o tərəfə olan ərazilərdə əhalinin həyat səviyyəsi təxminən Sovet dövründə olan bir səviyyədə, infrastruktur təxminən Sovet dövründə olan səviyyədə qalıb. Bununla belə onlar milyardlarla rubl rus əsaitini deyək ki, Azərbaycana xərcləyirlər, Moldovaya xərcləyirlər, Gürcüstana xərcləyirlər, Ermənistana xərcləyirlər və bununla faktiki olaraq Rusiyanın güya yenədən bir dünyanın aparıcı dövləti olduğu görüntüsünü yaratmaqla Putin öz cəmiyyəti qarşısında nüfuz qazanmağa çalışır. Öz nüfuzunu artırmağa çalışır. Yəni, Kırımın işğalından sonra Rusiyada deməli Putinin reytingi kifayət qədər yüksəldi. Halbuki Kırımın işğalından sonra əsrlər boyu dost qardaş olan iki dövlət, iki xalq, Ukrayna xalqı ilə Rus xalqı düşmən oldu. Bu Kırımın inkişafına səbəb olmadı. Orada problem həll olunmadı. Kırım elə Rusiya ərazisi olmazdan əvvəl də xeyli dərəcədə əhalinin mütləq əksəriyyətinin ruslar olmasına görə Rusiyanın nəzarəti altında olan bir ərazi idi. Burada da bir artım baş vermədi, ancaq Putinin reytingi qalxdı, nüfuzu qalxdı. Yəni bir çox məsələlər buna hesablanıb və Putin heç də Azərbaycanın dostu deyil. Əslində biz belə dərindən analiz etsək, Putin heç Ermənistanın da dostu deyil. Sadəcə olaraq öz maraqları var. Bəli, Rusiyanın ekspansiyonist siyasətində Ermənistan mühüm rol oynayır. Həm Ermənistan vasitəsilə Azərbaycana təzyiq etmək, həm Gürcüstana təzyiq etmək, həm Türkiyəyə, İrana təzyiq etmək üçün bu ərazidən bir forpost kimi Rusiya istifadə edir. Bəs bu maraqlarına görə əslində Ermənistanın deməli burada konflikt mərkəzinə çevrilməsinə səbəb olur. Nəticə itibarilə Ermənistanın Rusiya himayədarlığı altında olması, Azərbaycanla, Türkiyə ilə, Gürcüstanla sərt və düşmən münasibətlərini yaratması nəticə itibarilə həm də Ermənistanın çıxarlarına çox ciddi zərbə vurur. Ermənistan üçün problemlər yaradır. Ermənistanın siyasi, iqtisadi inkişafına imkan vermir. İndi Ermənistanın prezidenti etiraf edir ki, Ermənistan düz çökmüş vəziyyətdədir. Bütün sahələrdə böhran vəziyyətindədir. O belə açıq şəkildə dedi ki, təkcə biz hərbi böhran, müharibə böhranın içərisində deyilik. Bu dövlət böhranıdır. Səhiyyəmiz böhran içərisindədir. Təhsilimiz böhran içərisindədir. Humanitar sahədə böhran içərisindəyik. İqtisadiyyatımız böhran içərisindədir. Yəni faktiki olaraq Ermənistanın o vəziyyətə düşməsinin səbəbkarlarından biri də Rusiyadır. Yəni Rusiya Ermənistanda bu regionda bu rolu ayırmaqla və Ermənistan da bu rolu üzərinə götürməklə faktiki olaraq bütövlükdə region üçün, eyni zamanda öz dövləti üçün, öz xalqı üçün böyük problemlər yaradır. Rusiya Qarabağda hansı fəlakətlər gətirdi Qarabağa? Elə bu konfliktin kökündə Rusiya dayanır.
Bilirsiniz ki, hələ 1800-cü ilə İndiki dönəmdən söhbət gedir, Rus sülməramlarının elə Qarabağda yerləşdirilməsindən sonra hansı bu siyasətin davamıdır. Yəni, faktiki o vaxt Rusiya qarnizonu Xankəndində yaranandan sonra oraya erməni əhalisi köçürülməyə başlayıb və orada faktiki xidmət sahələrində məşğul olan ermənilər ora dəvət olunub. İndi də onları bu əraziyə gətirir. Rusiya elə iqtisadi cəhətdən inkişaf etmiş bir ölkə deyil ki, orada bir gülüstan yaratsın. Baxın, Azərbaycan müharibənin qurtardığından nə qədər vaxt keçib? Artıq biz 27 kilometr yüksək səviyyəli müasir standartlara cavab verən yol çəkdik Suqovuşan kəndinə, Talış kəndinə. Qarabağda belə işlər görməyə imkan var mı? Orada bir vaqon deyəndə belə çox görükür. 30 vaqon taxta gətirdi, ya nə olsun? 30 maşın daş kömür gətirdi, ya odun gətirdi. Bununla orada yaşayan əhalinin həyat səviyyəsini yüksəltmək mümkün olacaqmı? Kırım dünyanın ən gözəl yerlərindən birində yerləşir. Yəni, həm kurort olması üçün, həm bir yarmada olması olduğuna görə Kırıma böyük oranı qısa müddətdə Rusiya cənnətə döndərməyə söz vermişdi. Kırımı cənnətə döndərə bildi mi ki, Qarabağı cənnətə döndərsin? Yəni, oraya gətirilən erməni əhalisinin problemləri hələ irəlidədir. Yəni, problemlər həll olunmuyor. Ona görə də ermənilər onu qayıtmır. Çünki təkcə Azərbaycanda yox, Ermənistanda da Rusiyaya etimad yoxdur. Çünki Ermənistanın maraqlarını Rusiya istənilən vaxt hətta öz xırda siyasi maraqlarına qurban verə bilər, sata bilər və təbii ki, belə olan halda nə qədər ki, Türkiyə ilə, Azərbaycanla Ermənistan düşmən siyasəti yürüdür, nə qədər ki, bu genosid davaları, Türkiyə və Azərbaycana ərazi iddiaları, nə qədər ki, bu Qarabağ problemi davam edir, bu Ermənistan üçün fəlakətdir və Ermənistan bu problemləri həll etməmiş, Azərbaycanla, Türkiyə ilə normal münasibət qurmamış, o genosid ideyalarından, böyük Ermənistan iddialarından, ərazi iddialarından əl çəkməmiş Ermənistanın inkişafı mümkün deyil və mən izləyirəm ki, bəzi Ermənistanın gələcəyini düşünən erməni analitikləri də bu məsələlər barədə yazmağa başlayıblar.